Mia salam. Bugün İtalya'nın başka bir şehrindeyim, Genoa şehrindeyim. Aslında buranı hiç tanımırdım, adını da hiç eşitmemiştim. Sadece buralara yakın yerlerde olduğumuz için ve buranı da biraz aktarandan sonra aslında dehşet önemli bir şehir olduğunu görenden sonra bir günlük buraya gelme kararı aldık. Biz buraya Portofino'dan gelmişik. Kaldığımız ev de oraya yakınıydı. Təxminən 2 saatlik ümumi yolumuz vardı. Sadece yol üstü Portofino'da düşüb orada 2 saat vaxt geçirip geldik. Maşını park eləmişik. Şehri gezmeye başlamağa, şehrin kapısından başlamaq lazımdı. Məsələsini de biraz ciddi alıp yine burada da şehrin kapısından başlayırıq gezmeye. Şehir niye bu kadar önemlidir? Çünkü Amerika'nı keşfedilen Christopher Columbus bu şehirde anadan olup uşaqlığının bir çox illerini bu şehirde geçirip sonra Madeira'ya köçüb ama yine bura qayıdıb evlenib. İndi de gedirik evine doğru. Bu bayağı çektiğim qalanın en aşağı hissəsində evidir. Yani birinci evidir, sonra qalaya çıxan yoldur. Qalaya çıxan yolda sağ tərəfdə belə çox qəşən xəritə var. Biz də şəklini çəkdik. Düzdür, mən onsuz da təbii ki hazırlıqlıyam, hər şeyə qeyd eləmişəm, amma burada çox qəşən qeyd olunub. Bir də yolda belə xəritələrin ardı var, yəni həmin xəritə istiqamətində gedirsinizsə yolda yine de bunlar devam ediyor. Thank you.
3-4 gündür pizza və pasta yeməkdən şikayətləndik və axırda çox məntiqli bir seçim eləyərək Maka getdik. Sonra da fikirləşdik ki, bugün İtaliyadan çıxırıq və Lüksemburg'a doğru gedəcəyik və İtaliyadakı sonuncu dondurmamız olacaq. Niyə yeməyək bunu? Nəsə, getdik, onu da yedik. Çox qəşəng idi. Turqay onsuz da reytinglərinə baxır, ən yaxşı nəticələri olanları seçir deyə hələ ki dondurmada yanıldığımız olmayıb. Bugün o qədər çox dik yol çıxmışıq ki, artıq yeriyə bilmirəm. Bu parkın da ən yuxarı hissəsindən Genoa'nın mənzərəsi görünürdü. Son olaraq da Genoa'da kəşf olunan şeyləri deyim. Deməli, birincisi pesto sosu, bildiyimiz pesto Genoa'da kəşf olunubmuş. Mənası da crush deməkdir, yəni ingredientə qarşı crush olmaqdan gəlir mənası. Bir də cins materialı, yəni ümumiyyətcə cinslər ilk dəfə burada kəşf olunubmuş. Küçələrlə bağlı isə ona deyirlər ki, bəzi çox aşırı dərəcədə dar olan küçələr var idi, hansı ki, hətta bir nəfərin zoruna keçdiyi küçələr var idi. Bu dar küçələrinə görə də çox məşhurdur və hətta yazılmışdı və bizdə də elə oldu onsuz da. Yazılmışdı ki, xəritə belə bəzən sizin harada olduğunuzu çaşdırır. Yəni, siz bəzən düz getdiyinizi düşünüb, amma səhv yerləri gedirsiniz. Maşınla səyahət etməyin ən yaxşı tərəfi istədiyimiz qədər gəzib və şəhərdən istədiyimiz saatda çıxa bilməyimizdir. Yəni, qatarın hansısa bir saatına çatmaq məcburiyyətində deyilik və gəzərkən belə nəsə bir yerlər görəndə, yeni bir şey tapanda orada rahatlıqla gedə bilirik. Xüsusilə bir saatımız olanda həmişə o saata uyğun 4-5 yer seçirəm, həmişə ancaq oraları gəzirik. Ona görə belə çox rahatdır. Yolda ödədiyimiz pullar isə, yəni şəhərdən, hansısa şəhərdən digərinə keçərkən ödədiyimiz pullar bir-birindən çox fərqli idi. Bu arada deyəsən, biraz yanmışam, qızarmışam. Məsələn, ən hər əkki çox pul verdiyimiz Venesiya idi, 36 euro deyəsən vermişik. Dəqiq yadımda deyil rəqəm, amma 35-dən yuxarı idi 100%. Bəzilərində məbləq o qədər də çox olmur, 5-10 euro olur, amma bəzilərində 20, 25, 30. Ona görə əsas xərclənən pul, yəni qatar yol pulu üçün verilən pulun əvəzinə bir şəhərdən digər şəhərə keçərkən verilən pullar və parkingə xərclənən pullar. Şəhər doğrudan da çox köhnə şəhərdir, yəni yaşı da çoxdur onsuz da və keçmişdə ilk mövcud olan şəhərlərdən biri olduğuna görə küçələrdə də gəzdiyici onsuz da hiss olunurdu bu. Amma bu qədər maraqlı şeylərin də buradan çıxmağı, hal-hazırda da həyatımızda mövcud olan şeylərin buradan olmağı şəhəri gəzməyi məncə bir az da maraqlı eləyir. Genoa'dan bu qədər, artıq hazırlaşırıq, çıxırıq, 3 saatlik bir yolumuz var. Yolda yatmağı planlaşdırırım.